bugün Qarabağın azad olunması münasibətilə insanlar küçələrdədirlər. Minlərlə, on minlərlə insan bir arada öz sevincini bölüşür, paylaşır. İnlərlə gözlədikləri bir sevinci, insanlar bir arada yaşayanlar, baxın, bütün küçə boyu insanlar əlindən yarmaq, yermək mümkün deyil. Tam olaraq insanlar küçələrdə öz sevinclərini doya-doya yaşayırlar. Nə gözəl ki, bu günləri görmək və düşməkdir. Şəhidlərimiz unudulmur, şəhidlərimiz üçün bəstələnmiş olan mahnılar belə oxunur. Azərbaycan xalqı çox qürurludur bugün. Dünən gecədən bu xəbəri eşitdikdən sonra insanlar çox sevinç hissindədirlər. Hər bir vəziyyət olmağına baxmayaraq, küçələrdə insanlar çıxaraq öz sevinclərini bölüşübdülər. Bütün gecə demək olar ki, Bakı şəhəri yatmayıbdı və sevinç hisslər... Gördüyünüz kimi insan sevginin ardı arası kəsilmədən bu izdiham Qarabağ Azərbaycan düşərləri altında davam edir.